Salam uşaqlar. Bugün biz 2.5 mövzusunun, yəni düz xəttli dəyişən sürətli hərəkət mövzusunun çalışmalarına iş dəftərindən baxacağıq. Çalışma 1. Düz xəttli hərəkət edən cisim bərabər zaman aralıqlarında müxtəlif yollar qət edərsə, belə hərəkət necə hərəkət adlanır? Görək ki, cismin hərəkət trayektoriyası düz xəttdir, lakin bərabər zaman aralıqlarında müxtəlif yollar qət edir. Onda biz yazarıq ki, bu hərəkət düz xəttli hərəkətdir. Düz xəttli, lakin bərabər sürətli deyil, dəyişən sürətlidir. Çünki bərabər sürətli hərəkət edəndə bərabər zaman aralıqlarında eyni yollar qət edirdi. Bizdə isə deyilir, müxtəlif yollar qət edir. Keçək ikinci çalışmaya. Çalışma 2. 20 metr böl saniyə sürətlə hərəkət edən avtobus dayanacağa yaxınlaşaraq sürətini azaltmağa başlayır. Sürətin qiymətləri cədvəldə verilib, sürət zaman qrafikini qurun deyir bizə. Deməli, qrafikdən, daha doğrusu cədvəldən nə görürük? Zamanın başlanğıc anında, zaman 0 olanda sürətimiz 20-dir. 2 saniyə sonra 15-ə düşmüşdür. Zamanımız bu zaman oxudur, bu isə sürət oxudur. Burada sürət yazılıb, burada da zaman yazılıb. Bizə deyilir ki, zamanımız 0 olanda, bax bu zaman gəlir burada 0 olanda sürətimiz 0 deyil, sürətimiz 20-dədir. O zaman bir nöqtəni burada işarələyək. Bu bizim sürətdir və bu da bizim t zamanımızdır. 2 saniyədən sonra 15-dir deyilir. Yuxarıdakı cədvələ bir də nəzər salaq. Görürük ki, ikinci saniyənin sonunda sürətimiz 15 metr böl saniyədir. Onda qrafikdə baxın, 2 saniyənin sonunda sürətimiz 15 olmuşdur. Bir nöqtəni burada qeyd edərik. Sonra davam edək. 4-cü saniyənin sonunda sürət 10 olmuşdur. Onu da çəkək. 4-cü saniyənin sonunda sürətimiz olmuşdur 10-a bərabər. Bu da belə. Sonra da deyir 6-cı saniyədə də 5 olmuşdur. 6-cı saniyədə 5 oldu, onu görürük. Onu da qeyd edək. 6-cı saniyədə cismin sürəti 5 olmuşdur. Sonra bu nöqtələri birləşdirərək sürətin zamandan asıllıq qrafikini çəkmiş oluruq. Baxın bu şəkildə. Bu bizim dəyişən sürətli hərəkətdə sürətin zamandan asıllıq qrafikidir. Xüsusilə burada biz görürük ki, cismin sürəti zaman keçdikcə 0-a yaxınlaşır. 0 buradadır. Davam edək. Növbəti çalışma 3 nömrəli çalışmadır. Verilmiş sözlərdən istifadə edərək mətni tamamla deyir. Mətnimiz buradadır. Sözlər də buradadır. Başlayaq. Qatarın düz xəttli və ya əyri xəttli ola bilər. Nəyi? Əlbəttə ki, hərəkət trayektoriyası. O zaman buradakı trayektoriya sözünü burada yazıram. Davam edək. Qatar hərəkət etdikdə onun sabit qalır. Qatar necə hərəkət etdikdə nəyi sabit qalar? Əlbəttə ki, qatar bərabər sürətli hərəkət etdikdə yazıram. Bərabər sürətli hərəkət etdikdə sürəti sabit qalar. Buraya da yazarıq sürəti. Davam edək. Qatarın sürəti getdiyi yolu bölməklə tapmaq olar. Yolu nəyə bölərik? Əlbəttə ki, zamana. Zamanı da silək. Burada yazaq. Davam edək. Növbəti çalışma 4 nömrəli çalışmadır. İşıqforda dayanmış avtomobil yaşıl işıq yandıqda hərəkətə başlayır və növbəti işıqfora yaxınlaşdıqda yenidən qırmızı işıq yanır. Doğru ifadələri seçin. Bu avtomobil üçün yaşıl işıq yanır. Burada yazılıb ki, yaşıl işıq yandıqda hərəkətə başlayır və növbəti işıqfora yaxınlaşdıqda yenidən qırmızı işıq yanır. Əlbəttə ki, birinci işıqfordan sonra sürəti artar, azalmaz. Çünki birinci işıqfordan sonra avtomobil sürətini artırmalıdır. Çünki yaşıl işıq yanır. Onda 1 səhvdir. İkinciyə baxaq.
İkinci işıq fora yaxınlaşdıqca sürət azalır. Bəli, ikinci işıq forda bizə deyilir ki, növbəti işıq forda qırmızı yanır. Qırmızının yandığı işıq fora yaxınlaşanda avtomobil sürətini azaltmalıdır. Bunda 2 doğrudur. Davam edək. 3. Birinci işıq fordan sonra sürət artır. Əlbəttə ki, birinci işıq forda yaşıl yanırdı və avtomobil hərəkətə başlayırdı. Onda bu da doğrudur. Sonrakini oxuyaq. İkinci işıq fora yaxınlaşdıqda sürəti artır. Xeyr. İkinci işıq forda qırmızı yandığı üçün sürətini azaldacaqdır. Bunda doğru variantlar 2 və 3-də verilib. Davam edək. Növbəti çalışmamız 5 nömrəli çalışmadır. Dəyişən sürətli hərəkətə aid 4 nümunə göstərin. Yəni, dəyişən sürətli hərəkətə aid çoxlu nümunələr göstərmək olar. Düz xətli bərabər sürətli olmayan bütün hərəkətlər dəyişən sürətli hərəkətə aid etmək olar. Məsələn, ağacdan qopan alma. Bilirsiniz ki, alma ağacdan qopduqdan sonra get-gedə sürətini artırır. Tormozlanan maşın və yaxud əyləcə basılmış maşın. Digərlərini özünüz yazarsınız. Bunlar da qalsın sizə. Bugünlük bu qədər.